Hoş gördük dostlar sizi kanalımda. Her vaxt xeyir olsun. Bu günləri Çempionlar Liqasının ikinci turu Qarabağ Kopenhagen oyundayıq. İnşallah Qarabağdan qələbə gözləyirik. İnşallah Qarabağ bu oyunda qələbə qazanacaq. Mənim bu fikrimdir. Qazanacaq hesabdakı təxminlərim hardasa 2-0, 3-1 belə bir Qarabağ qələbəsini gözləyirəm inşallah. Çünki Benfica ilə Portuqaliyada oynadığı o möhtəşəm super oyun. 3-2 qələbə qazandı, 2-0-dan gəldi, qələbəsini qazandı. Vallahi halal olsun. İnşallah Bakıda da oyun başlayır. Bakıda da qələbə qazanar Qarabağ. Xalın da alt eləyər. Rəqibləri çox güclüdür. Qarabağın söhbəti yox, çox güclü rəqibləri var. Yəni çünki öz meydanında oynadığı oyunlarda heç olmasa güclü klublara qarşı qələbə də olmasa heç olmasa bir bərabərliklə, amma Kopenhagen fikrimcə Qarabağdan da güclü komanda deyil, amma Kopenhagen də yaxşı oynayır. Yaxşı komandadır Kopenhagen'da. Amma Qarabağın səviyyəsində demək olar ki, eyni səviyyədə komandadır. İnşallah qələbə qazanar. Oyun başlayır. Biz də keçək oyuna. Oyuna keçməmişdən əvvəl dostlar kanalıma abunə olsanız, takip eləsəniz, yorum yazsanız, videolarımı bəyənsəniz, istəyən əgər videolarımı bəyənirsəniz takip eləyərsiniz. Mən də sevinərəm. İstəməsəniz də canınız sağ olsun. Keçək oyuna. Oyun başlayır. Gələk inşallah Qarabağ qələbə qazanır inşallah. İnşallah. Hadi Qarabağ. Oyna Subi. Vur. Gol. Gol. Öləməyin gol ya. Qəşəng Qarabağ. Qəşəng Qarabağ. Oynayın da 11 dəqiqədir. Topla oynayır Qarabağ. Halaldır. Yaxşı oynayırlar. Yəni Kopenhag da gəlməyə çalışır. Müdafiə hələ ki yaxşı oynayır Qarabağın. Durana da biraz imkan vermirlər. Qarabağın təzə uzuntusu həqiqətən yaxşı uzuntusudur. Ona biraz bir fürsət yaransa məncə qolzat vuracaq, amma burada Zubir heç kimə də dəyməyib. Zubir vurdu, çörəkdə elə bir qol deyil. Qəşəng oynayın biraz oynayın. Qarabağ sağdan soldan gəlir, sağ cinahdan sol cinahdan. Yaxşı gəlir, yaxşı toprası biraz dəqiq toplar qaldırmaq lazımdır da. Qaldırılan toplar da ya aşağı ilə gedir ya da çox yuxarı ilə gedir. Dəqiq top yəni biraz diqqətli olsalar, biraz dəqiq oynasalar gol da gələcək inşallah. İnşallah gələcək, qələbə də qazanacaq Qarabağ. Qəşəng. Oynayın bunlar itiriblər özləri. Oynayın tək qapı gedir. Heç kim yoxdur da. Biraz dəqiq oynayın da, biraz ayağa pasına dəqiq oynayın da. Vuracaqsınız bir dənə. Vallahi vuracaqsınız. Kopenhagen başlayır. Kopenhagen müdafiə oyunu oynayır. Topla çox oynamır. Topu buraxıb Qarabağa ya da ki başqa bir taktika fikirləşiblər. Mən kontra atakda tutmaq üçün ya bilməm baş məşqçilərinizlə fikirləşib Qarabağ oynayır topla. Həqiqətən Qarabağ yaxşı oynayır. Qarabağın istədiyi kimi oyun gedir. Kopenhagen çox həm pres eləmir, həm də ki çox hücuma çıxa bilmir. Amma şanslar olur, istifadə eləmək lazımdır. Yəni şanslar elə böyük dəqiq şans bir dənə oldu. Zubirin şansı. Ondan sonraki şanslar belə yəni dəqiq gol epizodu şansı deyil, amma yaratmaq olardı. Onları dəqiq gol şansı yaratmaq olardı. Biraz diqqətli oynamaq lazımdır. Zubir oyna. Ve ne oldu bu kapçı? Ay ne oldu böyle? Davay. Davay. Oyna kaşa çıkar. Çekişti. Allah. Vicario. Go. Direkt go. Gol yoktu. Offside yoktu. Gol. Subi. Gol. Qarabağ 1, Kopenhagen 0. Gol. Dirəkdən qayıtdı topa. Böyle dedim ne oldu? Nasıl Abdullah Zubir vurdu? Bir daha baxaq dəqiq görək offside var yoxsa yoxdur. Hakem hakemi offside bayrağını qaldırmadı. 1-0. Abdullah Zubir. Qarabağ 1, Kopenhagen 0. Baxaq. Offside. Burada qəşəng oynadılar, qəşəng paslaşdılar. Burada heç nə yoxdur. Heç bir şey offside-dən söhbət gedə bilməz. Qəşəng.
Abdullah Zubi. Zubi. Əla. 1-0 qəşəng. Birinci hissə qurtarmamışıq ki, birini də vur. Qapıçı yaman çıxartdı ya. Kokaski nədir ya? Kokaski Qarabağın qapıçıdır ya. Qarabağ hücum qapıya zərbə vurur Kopenhagenin. Qarabağ Kopenhagenin qapısına zərbə vurur. Diktor deyir ki, Kokaski. Kokaski Qarabağın qapıçısıdır. Kopenhagen qapısı başqası. Bu da bizim şeyimiz, diktorumuz. Şərhçimiz. Qəşəng vurdu amma qapıçı qəşəng çıxartdı. Qəşəng vurmuşdu. Gedirdi 9-luğa. Çıxartdı qəşəng pres. Presdən aldı qəşəng. Qəşəng bir dənə. Qaldı vur. Vur. Qapıçı ya. Ya qəşəng çıxartdı ya. İkinci qola az qalmış, ikinci topu vurmağa. Abdullah Zubi. Hayda. Ağladı. Ağla. Davay. Bir tane lazımdır. Qapıçı, qəşəng. Əla, belə uzaqdan yoxlayın. Uzaqdan yoxlayın. Bir axır gedəcək. Qəşəng Qarabağ əla oyunsan. Halaldır Qarabağ. Əla. Vur! Ay, belə oyuncuya baxa qaldı orada, getdəydi oyuncuya. Getmədi, qapı gedirdi düzə. Üçüncü artıma dəqiqəsində qəşəng gəlmişdi, qəşəng də pas verdi. Getdi, qola gedirdi ya, getdi oyuncuya dəydi ya. Oyuncuya dəyməsəydi qol idi ya. 2-0 idi bu dəqiqə. Gücdən zərbə, bir dənə bunu yaxşı qaldırın, bir dənə dəqiq başa bir dənə zərbə top qaldırın. Bas gəllərlə geçsin də. Davay. Kaldı. Çıxartdılar. Dağıldı. İlk hissə bitdi. İlk hissə Qarabağ həqiqətən qəşəng oynadı. İlk hissəni çox qəşəng oynadılar. Belə Kopenhagenin bir dənə dəqiq şansı oldu. O da qolu, Qarabağ qolu vuran kimi onlar gəldilər. Dəqiq vura bilmədilər, çölə vurdular. Çox boş buraxdılar. Ondan sonra belə çox dəqiq epizodlar olmadı Kopenhagen. Qarabağ imkan vermədi. Bütün cinahlardan bağladı o şeyləri. Kopenhagen oyuncularının çox ciddi şeylər, ataklara imkan vermədilər Kopenhagenə. Birincisi çox qəşəng, həqiqətən çox qəşəng oynadılar. Sadəcə olaraq ikinci qolu ata bilmədilər. İkinci qolu vursaydılar biraz da rahat olardı. Çünki şansları oldu, biraz dəqiq olmadılar. Axırda da bir dənə yaxşı şansı oldu. Top qapıya gedirdi. Kopenhagen oyuncusuna dəydi, çıxdı kornerə. İkinci hissədə də inşallah belə oynayar Qarabağ. 1-2 dənə də vursa, çünki 1-0 təhlükəli hesabdır həmişə, hər zaman. İkinci hissədə 2 dənə də, 1 dənə də, 2 dənə də vursalar 2-0, 3-0 ya 3-1 nə bilim. İnşallah necə olur olsun, amma qazansın Qarabağ. Bu oyunu da qazanar inşallah. Belə oyunu, birinci hissədəki oyunu oynasa. İkinci hissədə görüşərik dostlar. Qarabağ bu nədir? Qarabağ oturdu arxada. Birinci hissəndə qəşəng oynadılar, indi oturdular arxada. Arxada niyə oturmuşsunuz? Bir dənə də vurun da. Çox ki oturdunuz arxaya, topla ancaq ki oynayır. Kopenhagen oynayır. Bıraxın. Nə oldu? Bıraxmayın topu Kopenhagenə də. Birinci hissə çox qəşəng oynadılar. Kopenhagenə imkan vermədi. İndi Kopenhagen topla oynayır, Qarabağ oturub müdafiə kontrağından çıxmaya çalışır. Gol! 2-0. Emanuel Aday, qəşəng. Qəşəng. O burada vermədi. Verə də bilərdi, vermədi.
Qəşəng vurdu, çox qəşəng vurdu. Əla 2-0, əlasız Qarabağ. Burada ikinci hissə Qarabağ qapıya bir zərbəsi yox idi, dəqiq zərbəsi yoxdur. Topu verilmişdi Kopenhagenə, ancaq Kopenhagen oyuncu. Qarabağ oturdu müdafiəyə, kontra ataklara. Məncə çox tez oturmuşdu müdafiəyə çox tez oturdu kontraya görə. Çox təhlükəli gəldilər, bir topları direkdən döndü, bir iki dəfə vura bilmədilər, dəqiq vura bilmədilər, qapısı tutdu falan filan. Amma bir dənə kontrada tutdu Qarabağ qəşəng vurdu. Qarabala vurdu 2-0, əla. Əla 85-ci dəqiqə. Biraz diqqətli oynayın. Bu oyun bizimdir. Oyun bizimdir. Qəşəng 6 xal. Görək. Aday. Üçüncü. Vura bilmədin sən onu ya. Ondaydı. Kim idi? Musa sən var ha. Necə onu vura bilmədi? Boş qapıdır. Bir dənə başı toxundur ona girsin qapıya da. Toxundur girsin qapıya da. Tutardı. 2-0. Qarabağ 2, Kopenhagen 0. Qəşəng. Çempionlar Liqasında ikinci oyun, ikinci Qarabağ, 6 xal. En büyük klublar arasında 7 Qarabağ. Bu dəqiqə Bayern Münih, Real Madrid, Inter, Qarabağ 6 xallar hələ o birisi oyunlar qalıbdı. Gecə saat 11-də. Təbrik edirik Qarabağ'a keçlərini. Qəşəng. 3 xal bizim. Qəşəng oyun oldu. İkinci hissə, birinci hissə daha yaxşı oldu. İkinci hissə Qarabağ oturdu müdafiəyə, amma çox təhlükəli gəldilər. Amma bir iki dəfə də bəxtləri yatdı Qarabağın. Bir dəfə direkdən döydü, bir iki dəfə də dəqiq oynaya bilmədilər. Amma kontra atakda tutdu. Qarabağ'a vurdu. 2-0. 2-0'dan sonra yollar təmiz oyunları itdi. Pasları uzadı falan. Səhvlər eləməyə başladılar. Qarabağ qazandı 2-0. Axırıncı amma bunu vurmalıydı Musa. Heç saydı başına sürtdü. Bunu kallını vurdu boş qapıya da. Əla. Təbrik edirik Qarabağ azarkeşlərini. Azərbaycan hesabına bir xalda yazıldı. Yəni başqa nə deyim? Təbrik edirəm. Video bitdi dostlar burada. İnşallah gələn təbii ki videolarında görüşərik. Bir də deyim ki, kim videolarımı bəyənirsə, yəni xoşu gəlirsə takip edib, bəyənib, yorum yaza bilər. Kim də bəyənmirsə, canı yenə deyim, sağ olsun. Yenə də baxırlar, takip eləməyən çoxdur. Yəni videolarımı görürlər, takip eləmirlər, amma videolarıma baxırlar. İstəsəz takip atıb, bəyənib, yorum yazarsınız dostlar. Sağ olun, görüşərik inşallah.